Böyük qayıdışa dair birinci dövlət proqramı çərçivəsində azad olunmuş ərazilərdə bir sıra peşə təhsil mərkəzlərinin tikintisi və yenidən qurulması nəzərdə tutulub. Bu fikirləri Peşə Təhsili, Nailiyyətlər və Çağırışlar konfransında peşə təhsilinin keyfiyyətinə nəzarət şöbəsinin müdiri Kənan Həsənli deyib. O bildirib ki, 2026-cı ildə Xankəndi, Laçın və Cəbrayıl dövlət peşə təhsil mərkəzlərinin tikintisi nəzərdə tutulub. Tədbirdə peşə təhsili siyasətinin inkişafı istiqamətində digər məsələlər də müzakirə olunub. Qadınların sayının artımı əlbəttə ki, vacibdir, əlçatanlıq artmaqdadır və hal-hazırda tələbələrin 39%-ni qadınlar təşkil edir və ümid edirik ki, atılan addımlar sayəsində bu rəqəm daha da artacaq. Böyük qayıdış proqramı çərçivəsində də eyni sayda, yəni 8 peşə təhsil müəssisəsinin tikintisi hədəf kimi qoyulmuşdur. Bugünə olan rəqəmlərə əsasən 3 peşə təhsil müəssisəsində tikinti işləri davam edir. Bunlar Füzuli Dövlət Peşə Təhsil Mərkəzidir, Şuşa və Kəlbəcər Dövlət Peşə Təhsil Mərkəzləridir. Eyni zamanda 3 peşə təhsil müəssisəsində isə layihələndirmə işləri hal-hazırda davam edir. Aidiyyatı müəssisələrdə kadr hazırlığı aparılan ixtisaslar üzrə yeni emalatxanaların tikilib istifadəyə verilməsi də bu da yaxşı xəbərlərdən biridir və konkret nümunə olaraq qeyd etmək gərəkirsə 2025-ci ilin sonuna qədər biz artıq 21 yeni emalatxananın qurulmasını və istifadəyə verilməsini biz nəticə olaraq qeyd edəcəyik.